Dünən Türkiyənin məşhur aktrisası Demet Özdemir Azərbaycana gəlib. Buna səbəb serial ulduzunun Altın Kələbəklə bağlı təşkil olunan qapalı tədbirdə iştirak etməsidir. Gecəyə Demetlə yanaşı Azərbaycanlı bloqerlər nüfuslu mükafat gecəsinə namizəd olan tanınmışlar qatılıb. Onlar qılmızı xalçaya çıxaraq kameralara poza veriblər. Tədbirdə xüsusi hazırlaşan məşhurlardan biri aktrisa Pərvin Abiyeva olub. O, parıltılı və dərin kürək dekolteli qısa paltarı ilə hər kəsin diqqətini çəkib. Hətta Pərvin geyimi ilə kələbəkin siması olan Deməti kölgədə qoyub.